Sağ ol. Ne oldu? Bu çok büyüktü. Buna bak hele. Buna bak. Nene. Al nene. Nene oradadır. Bizim qar adamımızı düzeltmek istəyirik. Necə planlayaq? Aha, uşaqlar da başını düzeltsinler. Gəlin bura, gəlin bura. Ayağını ata düzeltecek. Bədənini düzeltecek eli. Başını da səndən sara. Belə böyük bir dənə belə yumru top. Belə böyük. Bax, elin gör necə elidir, bax. Hala yer pomey. Yo, özün eləməlisən. Elini sən öyrədirsən onlara. Onu ver, bursunlar ola. Hə, böyük ya, rulla. Sara, sən də kömək elə, rulla elə. Yox, yox, hanım. Niyə? Defa yer pomey. Sən ona kömək elə bilərsən. İstəmir, istəmir. İstəmir, yaxşı, sən elə. Gönlə bu diləcək. Kim əlini eləcək? Sən elə, bak elin başladı. Sən də elə. Ay sağ ol, elə elə. Böyüyəcək o, çox böyük olacaq o. Vizqa yəsində güvvə. Vizqa büyüqqə sınır güvvə. Sən neyini sən? Bura gəlib yeməyə. Qar yiyirsən sən. Ha, qar yeməyə gəlmirsən bura. Hı? Qar yiyərəm. Deyir, rulla elə də, bak. Sarı, elinə bak, görünəcək elin. Umut. Möhtəşəm. Aba, aba. Afərin, Ruru. Yapışmır, Elif. Elin. Əsas altı belə eləyərik, elin. Təməlini düzəldək. Sonra... Ben başını eləyirəm. Başını eləyir də, Rüstəm. Başını Rüstəm eləyir, sən ortanı eləməlisən. Sarılsın. Nə olub? Sara keçsin, Sara özünü ilk tapa bilmir. Həmşəki kimi. Wow! Qoy formasını ta... Ha, ürəyim. Sən bir sən inəyəcəksən. Tırda. Sən üstündə oturacaq. Yaxşı. Ay, sağa tərə. Ay, sağa. Olə. Belə eləyin. Belə eləyin. Tumca ya. Forması. Wow! Əmələ gəlir. Hə, böyüyür də. Belə bəy! Dəmbək isə ərif. Belə bəy, bax mənim əlimə. Bax elin, bax bir şey eləyirsən, bax belə eləyirsən, bax belə. Quran eləyirsən, sonra qıraqlarını eləyirsən, bildin necə? Bax başını belə düzəldirsən belə. Bu ən üçüncüdür. Aşağısıdır da yəni. Bu vaxt əvvəlidir. Bunun yox, başıdır. Bu, bunun başıdır. Səminə, bura başıdır. Nə bilməyə? Belə sən belə baxırsan yuxarı. Tərsinə. Sarı necə gedir? Sarı da, hamı. Elin. Biz eləyəndə Sarı qalır işsiz. Amma indi Sarı iş tapdı özünə. Kömək eləyir bizə hamı. Bravo. Bravo, Sarı iş. Ay, sağ ol. Bu buz deyəcək, bunu gələk. Belə çox yox. Bunu yumru forma eləyəm. Hədi, mən də onu eləməyəm. Həndən bu yumru eləyəm də eləyəm. Bu yordadır, bu filan papa. Bax, neyin adı? Heç nə olmaz, gəti bu elə. Gəti sən də çıxırıq. Bax, belə qalacaqdır. Yox, yox, böyük eləyəyik. De, buranın qıralarını yumrulaşdırmalıyım. Ata, bax. Baxıram. Bravo. Hələ tezdir, rəyin oralarını eləməyə. Hələ ki, belə oradan-buradan olsun, böyük olsun, amma... Mən bədəl yedirəm. Aha, elə. Qaşınır. Yox, yox. Hara, baxın, baxın. Görmürəm axın mən, başını qaldır, baxın da. O,
Hə, əlini çək, baxım, kley eləyəm. Əlif, bax, gör, olur. Olur. Hə, olur, niyə olmur? Qəşəng olur. Böyüdü, ha. Aysa, qıraqlarını elə, qıraqlarından böyüdün onu. Onu gömbullaşdırın. Hə, gömbul olacaq indi o, Sara kimi. Gömbul? Hə, Sara kimi. Mən. Hə. Dön. O niyə çıxartdın elə? Çıxdır üstəni, salam. Salam. Uza, uza, uza. Oy. Ne boyda oldu? He, bəs nə adam boyda oldu? Bizi boyda olmalı. Yedi yüzgü. Ayşe. Artıq ayaq hissəsini bitirdik. Bu dəfə böyük eləmək istəyirik. Keçirik bədəninə. Mənim ayaqlarım boyda doğrudur. Harası səni boyda eləyəcəyik, ha? Mənim boyda olsa bəs eləyir. Məndən biraz bazı olsa da eləyir. Bax, Rüstəm. Rüstəm, gəl, bax. Bax, qar adamının ayaqları hazırdır. İndi bunun bədənini gedir. Səndən böyük olacaq. Düzəldirik. Ha? Ged elinə bax, elin orada düzəldir. Düzəldir. Elə, elə, yaxşıdır, elə. Qorxma, ürəyim. Qorxma. Patladı. Bravo! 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 Qəşəng idi. Yox. Yoxdur da, yoxdur da. Olmayacaq da. Yoxdur ki da. Sara. Sara. Yoxdur da. Yox, yoxdur da.
Minin maşına getdilər, bax, gedirlər ola. Gətirsən? Hə. Həmin başım böyüdüm biraz. Buna baxın, qaradan mı var artıq? Mənim boyda olacaq. Sən boyda duyan, papağını da qoyarım. Papaq var. Veskon papağını qoyar. Amma... Baxın Veskon, Veskon şərəfinə. Bütün günü qalmayacaq, axı bir ilə mi götürəcək? Yo, evə gedin də götürərik. Veskotop ilə var, hə? Sən boyda var, hə? Başını biraz da böyüdək. Böyüdəcəm də, yekə baş eləyəcəm. Yekə baş eləmə. Niyə? Bu yerə mən baxsam. Sən başın yekədir, narahat olma. Sara, günlə buydadır, bax. Getdilər. Hə, getdilər, ürəyim. Rahatlaş. İndi o birləri gələcək. Gör kim gəlir. Ooo, gör kimlər gəlir. Zeynəb. Gedin görüşün, baxın. Hüseyin. Hoş gəlmişsiniz. Salam, ürəyim, necəsən? Yaxşı, tanışsan. Çox sağ ol. Şey, necəsən? Nə var, nə yox? Sara ağlıyordu burada. Şəng patladırlar burada. Yox, kimsə gəldi, patladı, gedir. Dayanım video çəkildi. Dayanım video çəkildi orada. Patlar Ali. Bəs papa abi, nə? Aşağı evləndim. Hə, gəlməyib o, bəs. Hə. Onda bir dənə ataya salam edin. Hey, papa. Mən də deyəcəydim, kök gətirmişsiniz. Yanlarına da şey qoysan. Yaşıl rənglər. Gəlsin. Sən hara qoydun sən? Yox, onu yeməyə vuracam da, qalsın. Hazırdır. Gel bu. Gecəydi, sarı gözləri görsəm. Gel, şərfi gətir. Yürü. And that's how we know it's Christmas. Heç kimin belə qulağı olmur, amma bizim. Eləm, bura qoyum. Çəkdi, şəkil çəkdi deyə burada. Tears of joy, happy Christmas to Necədir? Yaxşıdır, xoşuza gəldi. Hə? Bundan daha qəşəng gedirəm. Qəşəng gedir məncə. Devrox dinlərin hər dəqiqə qrən qrən. Ya, qrən, ya. Qəşəng oldu, siz deyirsiniz. Yaşıl burun, yaşıl şarf, yaşıl papaq. Yes, then we will know it's Christmas. Hey, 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 Hey,